Tamaşçılar, biz bugün yeniden Fortuna seyahat verilişinin çekilişine çıkırıq. Biz indi elit ticaret ve eğlence kompleksindeyiz. Ona göre ki onlar bizim sponsorlarımızdır. Ve birinci mən minnettarlığımı bildirmek istedim bu güzel avtomobillere göre. Bunları bize Azerbaycan'ın Şamaxı şehrinde istehsal olan avtomobillerdir, Assaman. Ve onların sürücüleriyle birincisi tanış edeyim. Adınızı? Mehdi. Röşen. Siz kaydını pozmadan bize bugünkü verilişte kömeliyiniz gösterir. Olar elə bir. Başınız var olsun. Bu elçin, biz siz elçin tanıyırsınız. Ve bu güzel hanım, onu da hamı yakın ki tanıyır, Elva hanımdır. Salam Elva. Salam. Kaç zaman? Ben Rusça danışırım, sen Azerbaycan. Yaşlandım, Azerbaycanca başlayayım. Çünkü şovumuza hazırsan, yaşlı maraqlı tapışırı fikirləşersen. Da. Onda yağış yağır. Çok danışmayaq, vaxt itirmeyeyim. Sen get hediyeleri yığ. Biz ise çıxaq şəhərə görək bugün kimin bəxti gətirəcək. Kim İstanbul'a Travel İnqilabın köməkliyi ilə 3 gün 4 gün pulsuz istirahat edə biləcək. Sağ olun. Salam. Bismillah. Qorxdu, əziz tamaşaçılar. Xanım, bir daha özü təqdim elə. Yemeğin nuş olsun. Bir daha təqdim elə özü. Nigar. Nigar? Nigardır kızın adı. Xarici pasportumuz var? Yox. Yox? Türkiyə 3 gün pulsuz gelmək istəmir? Gördüm başını, yox. İstəmirsiniz? Nuş olsun. Biz get diyor. Salam, necəsən? Ne var ne? Sen rey. Ben sağım. Harcı pasportun var? Yok. Niye? Yok. Sende de yoktu. Sizde? Üzür istedim. Yoktu. Sizde de reis yoktu. Sağ ol. Sağ Так, в данный момент мы направляемся в элит Тиджарят в Эйленджа комплексе. Мы идем туда за нашими призами. Подарками. Расскажите нам, пожалуйста, что к чему, зачем и как. Travel Inqilab səyahət universiteti olarkən Fortuna səyahət verilişində qalib gələn şəxsə hədiyyə qismində Türkiyə Cumhuriyyətində istirahət etmək üçün 3 günlük səyahət paketini təqdim edirik. Bu paketə aviabilet, oteldə qonaqlama və transfer daxildir. İştirakçılar uğurlar arzulayır. Как это здорово. Çox sağ olun. Всего хорошего. Salam. Salam. Necəsin? Sağ ol. Türkiyə, 3 gün pulsuz Türkiyə səyahət necədir? Biletim yoxdur, pasportum yoxdur. Gelmək istəyərdin? Aldım. Olsaydı gedərdin. Adın nə idi? Əhməd. Əhmədin pasportu yoxdur. Olsaydı gedərdin. Biz neyini? Sağ ol. Siz neyiniz? Sağ olun. Harçı pasportunuz var hanım? Yok. Sizde hanım? Var. İstiyorsunuz harici gelmeyi, pulsuz 3 günü? Yok, sağ olun. Sağ olun, size sağ olun. Salam Melek. Hala özünüzü təqdim edin. Ağacana solmaz. Solmaz hala. Solmaz hala pasport var, harici pasport. Harici yok, milli pasportum var. Xarici pasportunuz olsaydı biz sizi Türkiyə göndərərdik. Pulsuz gəlib istirahat eləyərdik. Xarici pasportum yoxdur, milli pasportum var. Milli pasport. Allah canınız sağ olsun. Onda bizi bağışlayın. Gəl oğradın görsünüz. Tutun mənə. Var pasport. Gəl oğradın.
Salam aleyküm. Fortuna verişi, ATV telekanalı. Pasport var kimdəsi, xarici pasport. Türkiyə gedmək. Salam. Necəsin? Türkiyə pulsuz üç gün deyil. Yox. Xanım, özünüzü təqdim edin. Xədicə. Xədicə? Bəli. Çox gözəl adınız var, Xədicə xanım. Sizdə xarici pasport var? Xeyr. Üç günlük Türkiyə pulsuz istəyərdim üstü göndərək. İstəyərdim, amma yoxdur. Çox heyif. Oldu sizə uğurlar, biz getdik. Gedmək istəyən yoxdur? Yox. Uğurlar sizə, onda biz getdik. Xanım, salam. Necəsiniz? Bu sizə, bu gözəl güllər sizə. Rəis, necəsən? Xarici pasportun var? Xarici pasportun var? Xarici pasportun var? Gedərdin istirahətə. Sən rəis? Bəli, varım. Varımcı xarici istirahətə gedmək səhv olsun. Niyə? İş başında. İşlə, mən bu da gün uğramışam. Ay! Salam. Necəsiz xanım? Sağ olun. Özünüzü təqdim edin. Gülər. Gülər? Gülər xanım, həmişə gülür, əziz tamaşaçılar. Gülər xanım, sizin xarici pasportunuz var? Yox, yoxumdur. Üç günü Türkiyə getmək istəyərdiniz? Yoxumdur, istəyərdim, anca yoxumdur. Onda, qızınızda da yoxdur. Yaxşı, sağ olun. Salam xalacan. Sən salam mələküm. Necəsiz? Özünüzü təqdim edin. Necibə Qulam qızı. Gedmək istəməzsiniz Türkiyə, İstanbul şəhərinə, üç günlük pulsuz. Allah deksin, 75 yaşım var. Nə olar, geyib istirahətə gedirsiniz. Maladəs, yine canan olsaydım, gedərdim. Əri, bəlkə gedəsiniz. Yox, atam, qurban olum. Oldu, xalacan, biz getdik, sağ ol. Sağ ol. Olur sizdən bir söz soruşum, olur. Sizin balanızdır bu, Allah sağlasın. Özü təqdim edin. Familiyası. Adınızı deyin. Rüfət müəllim. Sizin xarici pasport var? Yox. Yox da. Allah sağ olasın, qəşəng uşağınız var. Sağ ol. Xarici pasport yoxdur, qəşəng uşağı var. Salam, mələkim. Özünüzü təqdim edin. Mərhəmət Babayeva. Mərhəmət Babayeva, siz? Nurşərəf Babayeva. Siz? Murad. Murad müəllim. Xarici pasport var? Sizdə də yox. Xeyr. Səndə var xarici pasport. Türkiyə, İstanbul, üç günlük pulsuz. Gedmək istəmirsiniz? Ürək məmnuniyyətlə, hayf ki pasportumuz yoxdur. Hayf ki pasportda yoxdur. Soyuq da, dekabr ayıdır. Əsrin işə bu taksi sürücüsünə yaxınlaşaq. Hə? Yaxşı. Salam əleyküm. Bu əsrin maşılar indi bir dəqiqə dedilər ki, imkan varsa sürücüyə yaxınlaşın da. Biz indi sizə yaxınlaşdıq, siri soracaq, xarici pasport var sizdə? Yoxdur, yox. Yoxdur? Yox. Adınız nədirsin? Kemal. Kemal Qayev, bəs niyə almırsınız xarici pasport? Valla heç maraqlanmamışam. Bizim də əlişə baxırsınız. Baxırıq, bəli. Ona görə bir dənə pasport cəldərdiniz, indi qeyb bax, xarici dincəyib gələrsiniz. Alarıq. İnşallah. Sağ ol. Salam. Salam. Necəsiz? Я не понимаю. Себя представьте, пожалуйста. Мы с телевидения АТВ. А зачем я должна вам? Мы хотим вас в Турцию на 3 дня бесплатно отдыхать отправить. Хотите? Нет, я не хочу. Бесплатно на 3 дня? Не хочу. Спасибо. Телевидение АТВ, элит, тиджарет, эйленджак. АТВ, я знаю, что АТВ, я люблю это телевидение. А у вас страховка будет? Слушайте, что? Я работаю в садике детском. Я не могу оставить. А, вы детей не сможете оставить? Я музработник, я с ними играю. Все понятно. Спасибо. Удачи вам, успехов. Спасибо. До свидания. Салам. Ханым, бір дегі олар. Мен баша түштім, ханым. Салам, ханым. Салам. Салам. Рейчас, біз сізе гүл кәді. Ханы көрі көтірен жоқты, гүлі бар. Сейчас, в данный момент, мы направляемся еще за одним призом. Человеку, который узнает меня по голосу, по телефону, полагается еще один приз от Elite Jaret The Elenja Complex в виде соковыжималки. Ну, тому, кто не узнает, к сожалению, везет меньше. Салам! Хош кермисиниз.
Biz size hediye olarak Star MMC zavodu tarafından Şirəskan aparatını təqdim edirik ve bu aparat telefon vasitəsilə siz səsinizi tanıyıp iştirakçımıza çatacak. Size ve iştirakçılarımıza uğurlar arzuluyoruz. Unutmayın ki Star bir yenilik nişanası. Я думаю, это прекрасный приз за всего лишь навсего за то, чтобы меня узнали по голосу. Kapı bağladılar. Hanım! Bir dakika açın kapını, zahmet olmaz. Abi, şalvarı tiktirmeyi lazım diye bir dakika açın kapını. Korkurlar bizden. Salam aleyküm. Sağ ol. Harici pasport var. Sağ ol. Ah, dört tane olmazsa gül verin. Şehri zibirleme olmaz. Kurtun beni ne kaşın? Sigareti tez attın, evdekiler bilmiyor sigare çeksin. Bilmiyor. Ha, yakşı. Evdekiler bakın sigare çekiyor. Ne olur. Dostum! Gel buraya! Gel buraya teyzele! Ay gidiyorum tutu! Gel buraya! Ay gel buraya! Ay! Harici pasport var! Sağ ol. Necəsiz? Bu sizlədir xanım. Aha, çok sağ ol. Biz sərdən sizi axtarırıq. Eşitdiyimizə görə sizdə harici pasport var. Xeyr, yoxdur. Sağ ol. Necəsiz? Hələ özə bir dənə gül var. Kimdə harici pasport var? Sağ ol xanım. Harici pasportunuz var? Yox, yox. Yoxdur. Onda gülü götürün, qoy sizdə xarici pasport olmasa da gülünüz olsun. Çox sağ olun, təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. Deməli, sizdə xarici pasport var, yoxdur. Əziz və hörmətli tamaşaçılar, gördüyünüz kimi hara gedirik bizi qovlayırlar. Getmək istəmirlər Türkiyə, axtarırıq. İndi gördüyünüz kimi axtarırıq, adam axtarırıq. Salam. Salam. Özünüzü təqdim edin. Birazdan. Birazdan. Birazdan qaqaş özünü təqdim edici. Necəsən? Zöhrəm. Adın da aldı yayından çıxdı. Zöhrəm. Zöhrəm. Necəsən Zöhrəm? Zöhrəm, indarı giyirsən sən. İntar qovi. Nə var orda? İşim var. Səndə xarici pasport var? Var. Pulsuz iştirak eləyir. Pulsuz Türkiyə 3 günlük gəlmək istəyirsən? 3 günlük Türkiyəyə? Pulsuz. Hə, oğla. Sən Fortuna verilişinə baxmısan? Baxıram, hərdən. Baxırsan, əcəb eləyirsən. İndi şov dişlək eləmək istəyərdin? Bu dəqiqə. Bəli, indi bu dəqiqə. Bu nə qədər vaxtım alacaq? Uçsan 3 gün, uduzsan 2 saat. Hə, hava hazırda 2 saat. Ola bilə. Sən vaxt almırsan ki, nərdə yaşayırsan, bir daha deyil. Sumqayıtda. Ay, yox, yox, Sumqayıt qaqış, qaqış. Mən sənə, mən bilirəm ki, əminəm ki, Sumqayıta geçsək ucuzucu. Sumqayıta inşallah gələcək. Orada sizin qayr rəis vizə burdan böyük salamlar göndəririk. Sonra başa salarım, əqiqə. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Girək bu, ha? Salam. Xanım, özünüzü təqdim edin. Əziz təqdim. Türkiyə, 3 günlük pulsuz İstanbul'a gedmək istəmir? Xalacan. Salam. Salam, xanım. Aa, traktor! Ya çavuzla, ya çavuzla, Arkadi! Mən sənə tanıdım, Arkadi. Ne diyorsan, ne var ne? Mən Ramil gibi bir 6 aydı görmürəm. Sağ ol. Bana danışmaya olsun ben. Yo, elə belə özünü təqdim edin. Ne için? Azərbaycan ne bilmirsən? Olsun kaçır bizden öz. Salam xanım. Salam. Özünüzü təqdim edin, zəhmət olsun. Samirə. Samirə xanım, xarici pasport var? Var. Türkiyə pulsuz 3 günlük istirahat eləməyə gedmək istəyirsiniz? Ne için? İstəmirəm. Evdə bıraxmayacaq, ha? Yox, başı istəmirəm.
Да, мы опять здесь. Как дела? Нормально. А что происходит? Салам алейкум. Necəsiz? Özünüzü təqdim edin. Çingiz müəllim. Çingiz müəllim yorulmuşam amma saxlamadan. Çingiz müəllim, xarici pasportunuz var? Var. Pulsuz 3 günlük İstanbulda istirahət eləmək istəyirsiniz? Rusiya vətəndaşı. İndi şovda iştirak eləsəniz, deməli 3 gün gəlib Türkiyədə pulsuz istirahət eləyə bilərsiniz. Hansı şovda işin? Bu hansı kanaldır? ATV Çili kanalı. ATV bir evet. Türkiyənin öz kanalıdır. Türkiyə yox, Azərbaycan, Azad Azərbaycan televiziya kanalı. Bu şovdur da, elədir. Hansı kanalda yaxşı bu? Skriti kamera kimi gedir, yoxsa necədir? Skriti kamera axı, kameranı görmürsünüz bu boyda, kamera axı. Bəzi şov verişləri var, başa sən gülünc yox. Allah eləməsin, mən sizi gülünc vəziyyətində qoysam, siz öz çəkinizə baxın, mənə çəkin. Siz mənə axı, işləyərsiniz elə hərəkətə görməyə. Necə istəyirsiniz? 3 gün gedib Türkiyədə, İstanbulda səyahət... Əgər verilişi... Efirdə səsləndirəcəksə bütün Azərbaycan xalqına, Rus vətəndaş yaşayan Azərbaycanlar adından hamına salamı çatdırıram. Sağ olun. Sağ olun. Sağ olun. Necəsən? Sağ olun. Sən özü təqdim elə. Mən Pakistan. Nə olsun Pakistan? Pakistandansan sən? Aaa, sənə bir görünədiyimi istəyirəm. Bizim verilişdə sponsor var, Daniel Düyüsü. O Pakistanda... Pakistan Düyüsü, elədir. Pakistan Düyüsü. Ən bu, ən ləzzətli Düyüsü. Ən ləzzətli, ən yaxşı Düyüsü. Pakistanda ən kafiyyəli, ən yaxşı Düyüsü Pakistan Düyüsüdür. Pakistanın özündə də o bir nömrədir. Daniel'da bir nömrədir, basmati. Yaxşı, pisəndə yaxşı olur, yaxşı. Hamısı deyilir. Pakistanda da cümat çox şirir, o Düyüsü təlif edilir. Amma ondaki o yaxşı Düyüsü diyor. Allah sizin canınızı sağ eləsin, nəinki düyüyə görə. Belə bizim dildə məndən də yaxşıdır. Allah sənin canınızı sağ eləsin. Çox şad idim sənin tanış olma. Bir də adı nə oldu? Naim, Naim, Çodri Naim. Naim. Naim, xalqımıza əl elə. Sağ ol. Sağ ol. Gelmək istəmişsiniz? Hədi. Sağ ol. Ramin gildə burada deyə. Sağ ol. Necəsən qardaş? Bir dəqiqə deyə ala bilərsən. Gəl tanış olaq, mənim adım Elçin. Sənin adın nədir? Azər. Nazir? Azər. Azər, Zaur. Azər qardaşım, eşitmişəm, səndə xarici pasport var. 3 günü Türkiyə istirahətə gedmək istəyirsən. Olar. Var xarici pasport? Var. 3 günü pulsuz İstanbula, Türkiyə gedmək istəyirsən? Hara gedirsən? Uşağın dalınca gedirdim. Biraz bəlkə tanışdın. Uşağın dalınca gedirdim. Haradadır uşaq? Burada dərsdədir. Dərsdədir. Onun da alınca başqa bir adam gedə bilək, biz gedək Türkiyə. Pulsuz. Görüm, çağa götürə bilək. Əziz tamaşaçılar, qardaş axır ki, razılaşmaq üzərinə çatır. İndi zəng vursun, görsün, uşağın da alınca başqa bir adam gedə bilirsə, biz onu göndərəcəyik Türkiyə, İstanbul şəhərə. 3 günlük pulsuz. Əziz tamaşaçılar, bura necə deyərlər, Targov kişəsidir. Targov buradır, hə, Həmid? Başlayaq da. Salam, necəsiniz? Salam. Artırmış iki dənə telefon gəzdirirsiniz. Gəl, yan yanımda, sağ ol. Hə, sizin biri sizindir, hə? Dayı, adınız nədir? Adım Əli. Əli, Əli dayı. Siz? Firdavsilə. Firdavsilə. Sizdə xarici pasport kimdə var, qeyb 3 gün pulsuz iştirak elə? Varmızdır, sizdə var. Varmızdır. Siz istəyirsiniz pulsuz 3 gün qeyb Türkiyədə istirahat eləmək? Nədir istəyirsiniz? Olar. İstəyərsiniz, amma bir pasportla bir nəfər geyəcək, bir bilə. İndi siz razısınız. Razıyıq. İndi bu dəqiqə biz otururuq maşını. Mən nəsə gözlərimə, qulaqlarıma inanmıram. Niyə? Siz harada yaşayırsınız? Bu da var zalın yanında. Əladır ki, elə bilin ki, biz bugün qalib gəlmişik. Ona görə ki, biz də yaxın. Gəlin belə eləyək də, siz gedək bizim maşını. Əli dayı, siz özü sürürsünüz də maşını. Onda siz özü idarə edin, düz elə kimi maşını. Biz evdə görüşünə qədər. Sağ olun, Əli ata. Əziz və hörmətli tamaşaçılar, gördüyünüz kimi çox gəzib dolandıq. Axır ki, Azər qardaşımıza rast gəldi. İnşallah, indi görək başımıza nə gəlir.
Azər, biraz özündən danış da. Nə danışım? Neçə yaşın var? 30. 30 yaşım var. Azər, sən harada qalırsan? Nərimanov. Nərimanov metrosu tərəfdə. İşləyirsən bir yerdə? Nəqliyyat. Nəqliyyat nazirliyində. İndi işdə deyil idi. 30 qədər. 30 qədər. Çox gözəl. Görürsən, sənin bəxt və fortuna verilişdə sənə rast gəldi. İnşallah görək, bəlkə də udarıq. Evdə kim var? Ola bilər, yoldaşım ola bilər. İndi gəlsin uşağın da alınca, mən gedirəm evə. Hələ görək. 3 günlük. Baxmısınız da bu verilişə? Bəli. Siz bir üstə bizə təzə əlavələr, təzə ucu demək olar köynə əlavə, tapşırığımız var. Deməli, bizi hava limanında müğənni gözləyir, gedirik evə, pasportu götürürük, veşlərimizi, paltarlarımızı, sizə lazım olan əşyaları yığırıq. Sonra zəng açırıq hara? Hava limanında olan müğənniyə. Firdosi müəllim, siz nə işlə məşğulsunuz, neçə yaşınız var, bir az özünüz haqqında tanışıqlarımız var. 44 yaşım var, firmada işləyirəm. Hə, çox gözəl. Firmada nə işlə baxırsınız siz? Firma işləyirəm, onun üçün istəmirəm. O şey belə qalır da, firmanın öz, necə deyərlər, sekretləri olur da. Ona görə siz onu bizə demirsiniz. İndi evdə inşallah kim olacaq? Yoldaşım evdə, inşallah evdə. Uşaq, neçə uşağınız var? 3 uşaq var. Böyük oğlandır, qızlar əkizdilər. Allah sağlasın. Oğlan Moskvada oxuyur. Moskvada da bizə baxırlar, izləyirlər. Siz salam göndərə bilərsiniz. Əziz tamaşaçılar, artıq Nərimanov rayonunda yox, Monçində. Gəlib çatdıq. Adı yadımdan çıxırıq. Azər gilin evlərinə. İndi gedirik ikinci mərtəbəyə. Görək başımıza evdə nə gəldilər. Bəlkə də qovladılar buradan da bizi. Salam edin, şutka. Özünüzü təqdim edin, xanım. Gülşər xanım yoldaşıdır. Yoldaşısınız da? Nə? Çox gözəl. İndi Gülşər xanım, sizin missiyanız ondan ibarətdir ki, köməkləşirsiniz. Mən ayqqabımı çıxarmıyorum, bağışlayın məni. Çox gözəl evləri var, kompüteri var. Necə? Xayiş edirəm də, indi bizə görə keçin, indi siz yəqin yığışdırarsınız. Siz indi ona bir dənə sumka tapın. Bütün nə lazımdır, 3 gün geri İstanbula istirahətə. Nə lazımdır, yıxsın, orada nə lazım olacaq ona? Şortik, mayka, ora isti deyə indi dekabr aydı bizdə, bizdə soyuqdur. Orada indi yaxşıdır. Azərin pasportu. Görək doğrudur, yoxsa... Əliyev Azər, Rövşən oğlu. Əziz tamaşçılar, çatmışıq. Adınız yadından gəlində çıxdı. Firdosi Dəyigilin evinə. Dayı deyirəm, 42 yaşınız var, mənə elə yaşıdsınız. Neçənci mərtəbədir Firdosi? Üçdə. Orada mən sizlə, yox sənlə danışıq. Firdosi, üçüncü mərtəbədə, hə? Əyəladım. Salam. Necə salam? Sağ olun xanım. Özü təqdim edəm. Ağayva İsmira. Ağayva İsmira. İsmira xanım, bu sizin qızınızdır. Burada bir yana belə qız olmalıdır, mən bilirəm. Əkizdirək, bəli. Harada da olar? İsrail. İndi danışın bir əsr. Nə danışın? Razısınız, yollaşınız. Bəli, çox razıyam, çox gözəl insandır. Onda siz də ona köməkli eləyin. Gedib 3 gün pulsuz istirahat eləsin. Getsin eləsin. Ayla. İndi toy qalar da, indi Allah xoşbəxt eləsin. Burdan bütün ATV kanalı təbrik edir o insanları. Kimin ki toydur? Hə, papa da gəl. Papa, görürsən biz necə tez gəlirik yolda? Görməzsə qaba gəmişdim. Hə? Onda bəlkə siz biz aeroportu da yaparaz. Qızlar, ay qızlar. Samuş çıx, Samirə. Samuş. Gəl, Samuş. Samuş, gəl, sənsiz alınmayacaq. Samuş, sən papa geçsin. Papa gedir, və Samuşsuz alınmayacaq. Deməli, əziz tamaşaçılar, görürsünüz, tez və operativ şəkildə
Bu ne sənəti bu lazım olmayacak, itər yoldur, köy qalır sizə. Deməli, əsmaşlar, Firdovsi, baba Əli oğlu, Ağayev, pasport. İndi xanım köməkli görsədim, lazım olan əşyaları biz yığa. Azər, bura ışıq yanmır hə burada. Bir de ışığı yandırın, ha çok güzel. Azər, ne götürürsən özünle? Bir de sən elden ziri olsun, yaxşı olar. Hengi paltarlar biraz tez yıxsın. Zarbəst özü çektin, hamı səni tanıyır. Sumka hazırdır hanım. Siz ışıqları yandırın da bunları yığa. Yox, siz yığın da mən. Hə, deməli, orada nə lazım olacaq? Siz pasport itirməyin. Mənim yadımdan çıxar, birdən itib eləyərim. Deməli, xanım, o yoldaşımız nə götürür? Köynəyi də verin, ha, qəşim. Çox da yaxşı, bəzəkli-bəzəkli qoymayın, ora, paltarlar. Başa düşdünüzə nə demək istəyirəm? Vay, qaranlıq deyir bizə, işığı yandırın da orda. Bu uşağın iqruşqalardır, hə? Azər, təsəvvür elə Türkiyədəsən, lotqanın üstündə, lotqa yəzdir. Bu nədir, bunlar da aparsan özünə, hə? Yox, lazım. Şo hazırsan, nə götürdün? Diş fırçası, pastası, hər şey götür. Burada neçə otağımız var? İki otağımız var. Ha, kuklalar da var. Yemeği bir şey var, acından ölürüm. Banan götürür. Banan da var, bu ışık buradan yanır ha. Hiç kim bize hele banan vermemişti. Herimize bir tane. Zor, buyur. Uşağa gel, banansız kalır. Yok yok, yemeği zarafat edirəm, vaxtımız yoxdur bizim. Necə idi xanım? Əvvada. Operatorum deyir, o pudilitlər olur, onlara deyir oxşuyursan. Yadımdan çıxıb saçımı vurdurma, ona görə bir söz. Mənə bir stəkan... Çay? Yox, görürsünüz xanım, bizim belə işlərə baxmırsınız. Mən həmişə bir stəkanlə... Su. Düzdür, düzdür, bir stəkan su. Firdavsi! Yox, gözləyirik söhbəti, yox. Pasportun anı Azər? Kimdə? Yoxdur məndə pasport. Yaxşı, pasport məndə, oy, pasport deyirəm. Pasport deyirəm, bananı çıxır, görürsünüz, əzizlə barış. Pasportu götür. Gedə bilərik. İndi nə qaldı? Əziz tamaşaçılar bildiyi kimi, gəlin bura. Gəlin biraz işıqlığa qoy, əziz tamaşaçılar bizə yaxşı baxsın. Biz, deməli, necə lazımdır, zəng vururuq. Hava limanda bizim müğənni gözləyir. İndi Azər onu müğənninin səsindən tanımalı kimdir o müğənni? Tanısa bir dənə yaxşı priz düşür. Tanımasa da canı sağ olsun. İndi görək bizə tapşırıq verməlidir. O tapşırığı da yerinə yetirməliyik. Yerinə yetirməsək qaldıq Monti. Oh, bu otaq nə yaxşıdır. Ay da, ay dəddən, vay, bu nədir? Olar bu məl vurmaq? O atmaz. Bir dənə xanım sponsor. O qaz pulu, ışıq pulu yığanlar tez-tez gəlir. Bəli. Qapını gələn dəfə belə aç. Daha gəlməzlər. Nə lazım? Deyəcək, ha, məhtəməni çaşdırmışıq, bir gecəyir. Deməli, bu da bizə lazım olacaq. Bu. Bax, ekiz qızlar. Bacın harada qaldı? İndi, indi bəzənləyəcək, sağlayacaq, siz hazırsınız. Bir dənə uşağı çağırın, onu da cəmat görsün ki, ekizlər necə. Ay, Allah, ona baxın! Sən niyə çıxmırdın? Paltarları deyirik, deyə. Sənin adın nə oldu? Samirə. Heç də ekiz deyirlər, bu utanmır, o utanır. Samirə, sən? Samirə. Tamaşçılarımıza nə demək istəyirsiniz? Babamız qalib gəlsin. Alo, salam. Salam. Fortuna verilişin aparıcısı da Elçin. İşlərəm. Çoxdan gözləyirsiniz bizi. Ah, davayca, davayca trubku. Ya, biri dayı trubku, indi sizi səsimizdən tanımalıdır, indi baxın da.
toy razı. Götü danışlanır. Bəli. Alo. Salam. Salam aleyküm. Necəsiz? Sağ olun tamam. Ну, а, наверное, вы сейчас сразу догадаетесь, это Элла. Кто... Нет, а. Это Элла? Точно. Таптылар, таптылар, Элла ханымды. Молниеносно так сходу. Ханымыза то есть. Даже песня петь не пришлось. Халал, да, да, ну что? Да, замечательно, превосходно. Я слушаю ваши... Так, вы слушаете мое задание. Подождите, а был женский голос, да, совершенно отчетливо, который сказал, это Элла, это правда? Это супруга. А, это супруга? Да. С ума сойти можно. Так, задание заключается в следующем. Так как я, ха-ха-ха, такая вся очаровательная особа, я хочу такую же очаровательную мягкую игрушку из игрового автомата, вот, который вот с краником, да, который вот... Да, ясно, ясно. Зацепляют игрушечку, вы меня слышите, алло? Да-да-да-да. Вот, который зацепляют игрушку и вытаскивают ее оттуда. Без проблем. И это будет, в принципе, подарком мне от передачи «Фортуна». Хорошо, вот. Договорились. Хорошо, я жду вас в аэропорту. Спасибо, до свидания. Всего хорошего. Элла, тапшырка айдынды. Айдынды. Нейне мәлігі? Идерейк демәлі, парка, парктан, краннан, юнгельвари бір... Başqa yerdən olmaz, обязательно parkdır. Yaxın oradır. Hə, gedək, gedək. Əla, əziz tamaşaçılar, Azər yaxşı ki tanıyır, hara biz geyib iqruşka götürməliyik o aparatdan. Yaxşı da, zavr, bəsdir. Özü biraz ağır apar. Xanım, çox sağ ol. Sağ ol. Allah canınızı sağ eləsin. Bizə nə? Arzu... Udaçı. Uğurlar, uğurlar bizə, uğurlar. Uşağı bizim əvvəzimizə öpərsiniz. Deyərsiniz, papa 3 gündən sonra gələcək. İşlə əlaqədar buraxıblar. Sağ olun, xanım. Əziz və hörmətli tamaşçılar, gördüyünüz kimi Firdosi müəllim nəinki pasportu, həm də lazım olan əşyaları yığıb. İndi biz Baxel təqdim etdiyi rabitədən istifadə edib zəng açırıq bizim ulduzumuza. Siz onu, Firdosi müəllim, siz onu səsindən tanısaz, siz evə elit və ticarət və əyləncə kompleksinə gözəl bir hədiyə gətirəcəksiniz. Ondan başqa da, tapşırığını yerinə tez yetirsəniz, siz, necə deyərlər, 3 gün istirahat edəcəksiniz. Gəlin, zəng eləyək, görək bizim müğənnə ardındır. Ah, nə eladı ya? Alo? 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 Kimdir danışan? Алло, вы почему молчите? Вы меня слышите? Нет, мы молчим, если вы с ней общаетесь, то говорите, что вы слышите. Я вам уже даже песню спела, а вы меня все... А мы не слышали вас. Не слышали? Хорошо, я еще раз спою. Ага. Мәсәлі дейя, дейя, Гулом ұшам севгия, Чоқ ұзағлардан нея, Бақырсам мәне. Не узнали? По-моему, песню с чем-то и... Ой. Вы западаете, ребята, я вас не делала. Ах, гюзель, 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 вы должны в игральном автомате, где есть вот такие вот краники, да, где мягкие игрушки, так. Зацепить краником одну игрушку, мягкую, любую, на ваш вкус, какую поймаете. Mən başa düşdüm. Bir qrava atamatdan onsa iqruşkanı götürmək lazım. Hə, onu götürüb aeroporta gəlmək də, yaqın üçün. İyi və aeroporta nəm sırazı posilə edəkləm. Da, iqbət etmə, sırazı qəmiyə prijəyət və aeroporta. Yəni, tam qədər ştək. Xoş, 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 Bulvarda yoktu, necə bu? Bu onu Bakı bulvarında elə bir... Əziz tamaşaçılar, Ella xanımın tapşırığını yerinə yetirir, gəldik parka. Parkda görək, Azər tanıyır. Haradadır Azər? Görək biz aparatdan oyuncağı çıxarda biləcəyik, yoxsa yox? Necə fikirləşdin? Çətin məsələdir ancaq görək. Çalışar mı? İnşallah. İnşallah. Əziz tamaşaçılar çatdı. Bura kim baxır? Ay bura baxan.
Bura kim baxır, aksaqqal, bilmirsən? İşləmir? Harada var bunlar? Çatdıq. Bura baxan kimdir? Salam, qardaş. Qardaş, jeton ver bizə, biz iqruşka udmalıyıq. Bura istəyir elə. Ona hansı üstüne? Gel sonra da bunu basıram. Ha. Ana vodka eliysen ha. Hoppa! Davay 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 telesme. Düşmesin. Aziz tamaşaçılar. Gördüğünüz gibi birinci defeden Azer'e halaldı. Birinci defeden İgruşka'ya uttuk. Meymun da diyesen. Getti. Sağ olun sağ olun. Pulunu verdin. Aziz tamaşaçılar, gördüyünüz kimi Azer kardeş o kadar lezzet elədi ki, çaşıram, coşuram danışanda. Azer'i havaldı. Birinci papütkadan götürdü meymunu. Yakin ki, Ella hanım hoşuna gelecek. Baba, siz şimdi tek kalırsınız. Kibirsiniz. Kapının ağzına koyun. İyi, şu. Sağ olun. Biz gidelim. İnşallah, inşallah. Arkamız ya, hanımlar neylemeye lazımdır, su dövme. Ay, da kaç sonra şu an günah. Tak, senin adın ne oldu? Samire. Samire, sen? Samaya. Samire, iyi Samaya. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Saçım ne cazı? Eyvah. Eyvah, sağ olun. Oh, şey, dostum. Ha? Bulvarda indi hansı tərəfdədir? Yəqin ki, sərgi salonu var orada. Biznes mərkəzinin yanında orada oyun avtomatları olmalıdır. Həm də bir başqa səbəb yollar ki, bu tür vasitədən olub, ola bilsin ki, elə gəlib çıxmasan yubana bilər. Ona görə gedək bulvarda içində baxaq. Son zaman ki, orada olmalıdır. Həsən aşılar, biz fikrimizi dəyişdik, Bakının bu parkına gəldik də bulvara. Gəlin, buranı tapdalamaq düzgün deyir, ə? Keçin, keçin siz. Bu yana, bu yana gəlin. Mən... İsfah olmadı, danışaq, bura deyəsən dayanmıq. Sağ ol. Bizə jeton verin də, biz gecikiriyə. Tez elə də. Hamısına ver. Deməli, bu necə oynayırlar? Frigid koyu, ola bilir. Başlayın. So, sizi uzun bura koymalı. Ha, olmaz yani. Elinizi çekin lütfen. Götürmeyecek 100 lira. Şimdi el hansını götürür? Onu götürmezsin, götürmez. Gel buraya. Gel onda bunu gör. Bunu da oynayın. Götürmeyecek. Al bunu götür. Al bunu. Yok! Hayda! Bas bunu. Oooo aşağı hepsi. Bir de bu aparatı oynayalım. Buraya kim bakır? Bir tane de koşarlar. Hansını məsləhət görsən buradan çıkardılar için. Bir de məsləhət gördü. Bunlar öyle koymuşsun ki götürmek mümkün değil. Haydi.
Her gün sen bir daha o aparatı düz koştu biz götürüyor bir şey burada. Eyvah çekirdeğe. Eyvah. Tebrik ediyorum. Bu jetonlar da alın, uşağlar oynayan sağır. Götürün onlar sus. Eyvah. Bağışla yüzü üstüne aparatınızı biraz şeyledim. Sağ ol kardeş, bomba olasın sen. Sağ ol. Eyvah! Süper! Вот мы подъезжаем к нашему аэропорту имени Гейдара Алиева, куда сейчас приедут наши участники. В общем, мы их там будем ждать в закоулочках. Наша главная задача до последнего не раскалываться и не говорить, кто же все-таки победитель. Вот. Хотя мне с моим характером, конечно, это будет очень трудно сделать. Потому что я уже говорила, мне каждому бы хотелось бы вручить бы по путевке и сказать «С Новым годом! Поздравляем! Счастья всем мы вам желаем!» Вот. Но, к сожалению, селяви. Ну ничего, я думаю, что не победитель тоже останется не в накладе. 200 тысяч манатов все-таки деньги, и почему бы не гульнуть по магазинам элиты и не потратить их, в конце концов. Скажем так, тоже не с пустыми руками. Уйдет с нашей передачи «Фортуна». Tamam dayı, müdürsün. Allah canını sağ ver. Biraz dilkor oldum o uşağların üstüne biraz şeyler değil de. Acıladığımı dedim ki aparatımızı düzün koşun. Ben çok özür istedim. Ben öyle bildim ki bilsen aparat birinci defa geldi böyle tuttu iyi böyle bıraktı da. Sürüştürdü götürebilmedi. Sonra ikinci defa biz el samaçlar indi kasette baktık. Gördük yani de oradan da aparat düz işleyir. Sadece dördüncü defa götüren de yakışı yapmıştı ona göre. Ona göre özür istedim bağışlayın geçim günahımızdan. Əziz tamaşaçılar, artıq turniketlərə yaxınlaşırıq. Azər, nə fikirləşdən? Nə hissləri keçirirsən? Üç dənimdəki həyəcanımız var, ancaq mən elə gəl ki, birinci yük? İnşallah. Yo, bas o qırmızı qırmızı. Dar çıxar kağızı, kağızı çıxar. Kağızı çıxart, dayı. Firdosi, deməli biz bura çatanda hər iştirakçıdan mən soruşuram. Nə istər keçirsən, qalib gələcəksən, gəlməyəcəksən. İndi bu dəqiqə biz dönürük, demək olar ki, çatırıq da o turniketlər. Səncə qalibsən yoxsa yox? Valla, mənim hesabımla o qədər də gec alınmadı. Demək istəyirəm ki, yubanan yerimiz olmadı. Mən belə zənnəyirəm ki, mən qalib olmalıyam. Bəs ürəyindəki hisslərinə necədir də? Ürəyindəki istəyərdim qalib olum, olmasam da o qədər... Yox, deməksəm, nə hiss eləyirsən? Udmuşsam, mən misal üçün bir yerə... Hissiyatımı mən dedim ki, hiss eləyirəm ki, udmuşam. Mənə ürəyimə də damır ki... Əyəla. Amma belə... Gən də deyirəm, udmasam da kimsə udacaqsa, mən onu da təbrik edəcəm orada, söhbət o deyil. Amma ki, şərt oyunda iştirak etməkdir. İndi sən qalib gəlsin, bizə orada aeroportu çay qonağılığı verərsən. Nə istəsiz? Zarafat deyim, Allah canım, sağ eləsin. Tez ol! Onlar da gelir. Ay blin. Ne yapıyorsun Paul? Tez ol. Ay bu. Ay yok. Bu kim o?
Bəs biz indirəcəyik. Amma bu sözü keçmiş ha burada. Biz bilirdik. Aa, bir dəqiqə. Hayda. Bəs sumkanı götür. Götür. Gelirim de. Hediyeleri bölüştü. Ben de götürüyorum. Aziz tamaşaçılar, biz birinci gelmiş attık. Bir dəqiqə belki de bizim aramızda fərq oldu. Ama gördüğünüz kimi yarım dəqiqə. Ama tanış ol Azər, sizin adınız nədir? Firdavsi müəllim. Yani ki bu qismətdir də Firdavsi müəllim. Yani ki biz birinci geldik, yarım dəqiqə də olsa qismətdir. Orada elə olur. Azər qardaşım, bir dəstiniz gəl. Ну, в общем-то, как я и предполагала, и так как я и увидела своими глазами, мне, конечно, хотелось стоять в аэропорту и ждать здесь победителя. Вот, и я думала, что будут эти красивые кадры, когда кто-то приедет первый и спрячется за столбик, но не вышло. Победил молодой человек, приехавший немножечко раньше. У вас железные нервы. То, что я просил, спасибо большое. Это мое задание. Прекрасный мимунчик. Замечательно. Я в свою очередь даю вам... Вот. Я даю вам вот такие вот призы. Ну, вы понимаете, да? Это поездка в замечательный город Стамбул, в Турцию на 3 дня. Вот. Желаю вам прекрасно-прекрасно отдохнуть. Но это еще не все. В связи с тем, что вы узнали меня по телефону. Легко узнали. Сходу. Мне даже петь не пришлось. Вот такой вот замечательный подарок в виде соковыжималки. Она очень-очень тяжелая. Я помогу. Тем не менее, это вам. Поздравляем вас. Мне кажется, что это очень прекрасный подарок накануне Нового года. А теперь с нами тоже разберитесь. Теперь, вы знаете, я хочу сказать, да я ехала по дороге. Я такой добрый человек, вы не представляете, насколько. Я как раз ехала по дороге и говорила, да, что... Как мне будет, наверное, тяжело вот второму участнику, который не успел просто сказать ему правду, что... Правда? Честно-честно. Вы не расстроены? Знаете, потрясающая собачка. Спасибо огромное. Мне очень-очень приятно. Вот. А я, в свою очередь, чтобы вы не уходили с пустыми руками, у меня есть... Для нас что? От страховой компании Star Alliance. Есть вот такой вот чек на 20 тысяч, на 200 тысяч манатов, да. Вы можете пойти в Elite Collection и отовариться там на эту сумму. Вот.